Britaniyanın Rusiyanı hədələməsi və Ukraynaya ölümcül silahlar verməyə davam ediləcəyi barədə açıqlaması rəsmi Moskvada ciddi narazılıq doğurub. Ukraynaya dəstəyini davam etdirən Britaniyaya növbəti hədə ötən günlərdə Rusiya Dövlət Televiziyası Rusiya 1-in ekranında səsləndirilib. Telekanalın efirində bildirilib ki, Rusiyanın atacağı raketlər Berlinə 106 saniyəyə, Parisə 200 saniyəyə, Londona isə 202 saniyəyə çata bilər. Televiziyada yayımlanan proqramda aparıcı Dmitri Kiselyov Britaniyanı hədələyərək bu ölkənin necə vurulacağını da xəritədə izah edib. Jurnalist deyib ki, Rus raketi Sarmat İngiltərə böyüklüyündə bir ərazini məhv edə bilər. Kiselyov çıxışında ötən illərdə səsləndirilən robot sualtı sistemi Poseidon İngiltərəni dəniz dərinliklərinə batıra bilər fikrini bir daha xatırladıb. Ada o qədər kiçikdir ki, bir Sarmat raketi onu əbədi olaraq boğmağa bəsdir. Rusiyanın Sarmat raketi dünyanın ən güclüsüdür. Texas və ya İngiltərə böyüklüyündə bir ərazini məhv edə bilər. Bir atışda Boris və İngiltərə yox olacaq deyə jurnalist əlavə edib.